yaşayan 108 yaşlı nənə bir çox gəlin və qızlara örnək ola bilər. Ömrünün qocalıq illərini yaşayan nənə çox rahat şəkildə ev və çöl işləri ilə məşğul olur. Kifayət qədər nəvə, nəticəsi olan zimzar ağayva, nəvə nəticələri ilə keçirdiyi günlərdən məmnundur. Bu nənənin nə az nə çox, düz 108 yaşı var. Amma bu yaşında gördüyü bu işlər hamını heyrətləndirir. Əlində süpürgə, məhlə təmizləyir, toyuq cücə yemləyir, çətinliklə olsa da qoydan su çıxarır. 108 yaşlı nənə yorulmadan, çəkinmədən, gördüyü bu işlərlə iş görməkdən çəkinən bir çox gəlin və qızlara dərs ola bilər. Özü çaşırır, heç kimizə bəyənmir yeməyində, çayında, özü süzür, özü süzür. Səhər tezindən durub bunu axtarırlar, darvazanın çöndə tapırlar ki, küçəni süpürür. Yani o bir növü gətirir, çıxardır nəyə? O yaşda o təmizkarlığı, o tozun məhəyətə, evə dolmamağa şərdi. Onlarla şikayətdir bu yaşda. İndiki zaman gəlinlər var, həyətini çözdürürlər. Bu var, nənənin yaşı sənətdə 108 göstərirsə də, amma zimzar nənənin dediyinə görə onun 130 yaşı var. 12 bacı qardaşı olan nənə ailənin ikinci övladı olub. 12 uşaq olublar. 6 qardaş, 3 bacı. İndi 2 bacı qalıb, 1 qardaş. Elə gözümə çəndən zimzarı mən heylə görmüşəm. Bir 120 olar yaşı var. Bax, iğnə saplayır, töyüqə dəm verir, gedir kranta su gətirir. Onunla qapı süpürür, məni tanıyır, qardaş gələndə gəlir, görüşür. Bir 10 dənə nəticəsi var, bir 20 dənə nəvəsi var. Onunla qızının gəlinləri var. Bu günə qədər bir o qədər də ağır xəstəlik keçirməyən yaşlı nənə bir dəfə də olsun belə dərman preparatlardan istifadə etməyib. Çünki arvadın özünə bir dənə xəstəlik keçirməyib. Hələ onun üstünə həkim söhbəti gəlməyib, dava dərman öz gəlmiş yəstiradan ona iğnəni vurmur, vuranda da düşkürdür, deyir bir qalma. Uzun ömürlü nənənin kifayət qədər nəvə nəticəsi də var. Asidə vaxtlarını nəvələri ilə keçirən nənə həyatından məmnun görünür. Nəvə nəticəsinin başına toplayıb günlərini keçirir. Hər iş bacaran nənə kiminsə hazırladığı yeməyi və içməyi bəyənmir. Özü bişirib, özü düşürür. Bu yaşında çay qaynadır, yemək hazırlayır. 108 yaşlı nənə gördüyümüz bu uçuq daxmada ömrünün çox hissəsini yaşayıb. Torpaqdan tikilən bu daxal nənənin uzun ömürlü yaşamasına səbəb olub. İndi nənə yeni tikilmiş evdə yaşasa da, daxmada keçən günlərini unutmur.